Ötən günün sosial mediada müzakirələrə səbəb olan bir neçə xəbəri var ki, onlardan biri də Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Qüdrət Həsənquliyevin Naxçıvan Muxtar Respublikası haqqında söylədiyi fikirlərdir. Hansı ki, bu fikirlər ciddi müzakirələrə səbəb olub və Naxçıvandan bu açıqlamaya görə sərt təpki gəlib. Belə ki, Milli Məclisin qış sessiyasından əvvəl, Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Milli Məclisdə Naxçıvanla bağlı fikirlərini səsləndirərək problemləri qabartıb. Milli Məclisin Təhlükəsizlik və Müdafiə Məsələləri Daimi Komissiyasının sədri Ziyafət Əskərov tərəfindən sərt cavabla qarşılanıb. Bu haqda Qüdrət Həsənquliyevin özü müsahibəsində bildirib ki, o fikirlərini təsdiqləyərək Naxçıvanın iqtisadiyyatını dirçəltmək üçün bölgəyə əlavə investisiya qoyulmalıdır deyib. Stat. Naxçıvan Muxtar Respublikasının duz, mineral sular və mərmər kimi təbii sərvətlərinin istifadəsindən gələn gəlirlər iqtisadiyyatın dirçəldilməsi üçün yetərli deyil. Naxçıvanda istehsal və emal müəssisələri yaradılmalı, sənaye inkişaf etdirilməlidir. Bu məqsədlə, Naxçıvanın sosial-iqtisadi inkişafına dair Nazirlər Kabineti tərəfindən xüsusi dövlət proqramının qəbul olunmasına ehtiyac var. Uzun müddətdir Naxçıvanda azad iqtisadi zona yaradılmasına dair aparılan müzakirələr yekunlaşdırılmalı, bütün kooperativ maraqlar kənara qoyulmalı və bu barədə hökumət tərəfindən təcili qərar qəbul olunmalıdır. Belə olarsa, həm Naxçıvandan, həm də ölkənin digər regionlarından olan iş adamları, həm xaricilər ora investisiya qoyar, yeni iş yerləri açılar. Yaşamaq üçün iş yeri uğrunda mübarizə mənəvi dəyərləri deqradasiyaya uğratmaz. Əhali kütləvi şəkildə Naxçıvanı tərk etməz. Statın sonu. Bu fikirlərdən sonra Naxçıvandan Qüdrət Həsənquliyevə sərt təpkilər gəlməyə başlayıb. Ötən gün isə o sükutu pozub. Stat. Kimsənin demokratiya barədə anlayışından asılı olmayaraq, mənim hansısa məsələyə münasibətimdə məqsədim bəy tərifi demək və ya tənqid etmək deyil. Həmişə hansısa problemlə, xüsusilə regionlarımızın, o cümlədən Naxçıvanın dərdlərindən danışanda obyektiv olmağa çalışmışam. Yadınızdadsa, bir dəfə mən parlamentdə məsələ qaldırmışdım ki, Naxçıvan Muxtar Respublikası Konstitusiyası Azərbaycan Konstitusiyası ilə ziddiyyət təşkil edir. Çünki Naxçıvan Muxtar Respublikasının ali vəzifəli şəxsi Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədridir. Dolayısıyla həm icra, həm də qanunvericiliyi funksiyasını yerinə yetirir. Bu da Konstitusiya ilə təsbit olunmuş hakimiyyət bölgüsü prinsipinə uyğun deyil. Mən bu məsələni qaldıranda Ziyafət Əskərov cavab verdi ki, güya mən bu çıxışla Naxçıvanda separatizmi stimullaşdırmaq istəyirəm. Statın sonu. Gündəmi zəbt edən daha bir mövzu isə problemli kreditlərin bağışlanması məsələsidir. Belə ki, günlərdir problemli kreditlərin həll olunacağına dair müxtəlif dövlət məmurları tərəfindən açıqlamalar verilir. Bu açıqlamalara insanlar müxtəlif formada öz dəstəklərini ifadə edirlər. Hər kəs problemli kreditlərin, xüsusən də dollar götürən kreditlərin faizlərinin azaldılmasını tələb edir. Hansı kreditlərə dövlət dəstək verməlidir? Dollarla ipoteka krediti götürənlərə də dövlət dəstək verməlidirmi? Problemli kreditlərin nə qədər sadə vətəndaşlarındır? Bu və bunun kimi əksər vətəndaşları maraqlandıran sualları Yeni Müsavat qəzetinin Facebook səhifəsində açılan canlı yayında iqtisadçı Əkrəm Həsənov cavablandırıb. Əkrəm Həsənov xüsusilə qeyd edib ki, problemli kreditlərin ləğv olunması tamamilə hər kəsə şamil edilməyəcək. Üstəlik, iqtisadçı Mərkəzi Bankın sədri İlman Rüstəmovu günahlandırıb. Həmin müsahibənin bir hissəsini təqdim edirik. Artıq ödənilmiş pullara da şamil olunacaqmı, deyir. Şəxsən mən hesab edirəm ki, bəli, yəni əgər dövlətimiz bu günləri güzəşt tətbiq etsə, bu da düzgün olmaz ki, deməli, indiyə kimi vicdanlı şəkildə gedib borcu ödəyənlərə aid olmasın, amma kim ki ödəmiyi bu, uzadıb indi, ola bilər bəziləri bilə-bilə, bəziləri həqiqətən də imkanı olmayıb və onlara tətbiq edilsin. Yəni, mən hesab edirəm ki, bu ədalətli olmazdı və belə bir qərar olsa, yəni indiyə kimi borcuları ödəyənlərə də aid edilməlidir. Sarı Sarayev adlı dinləyicimiz deyir ki, Sevinç xanım, salam, imkan varsa Qubad İbadoğlu ilə bir canlı debat keçirin. Bu kimi mövzularda onun kimi ixtisaslı insanların da rəyinə ehtiyacımız var. Sarı bəy, bir yəqin məlumatlısınız, Qubad bəy hal-hazırda Amerikada yaşayır. Bizim aramızdakı saat fərqi imkan vermir belə bir canlı yayım etməyə. Çünki hal-hazırda orada gecə saatıdır. Amma bizim müsahibələrimiz olur, saytda da yayımlanır, izləyə bilərsiniz. Kemalə Mahmudov adlı oxucumuz deyir ki, oğlum çətin də olsa problemli
dollarla borcunu bağladı. Bank adını atdı qara siyahıya. Axı bu devalvasiya idi, çətin də olsa bağladı. İndi adı qara siyahıda manatla kredit götürə bilmir. Məncə bu yanlışdır, bağladığı 3 ildir. Sevinç xanım, soruşun, görün qara siyahıdan necə çıxmaq olar? Bunun bir hüquqi yolu varmı? Yox, birincisi, bak, gəlin belə deyək də. Yəni bugünkü yəni qanunvericilik çərçivəsində kimsə kreditini vaxtında ödəyə bilməyibsə, gecikdiribsə, o mərkəzləşdirilmiş kredit reyestrində görünür sadəcə. Ki bu adamın gecikməsi olub. Bəli, sonra gedib bağlayıb. Bu o demək deyil ki, həmin şəxsə heç bir bank artıq kredit verə bilməz. Amma oxucumuz deyir verməz. Bilə. Sadəcə hər bir bank sistemə daxil olanda, vətəndaş haqqında məlumatı toplayanda görür ki, bu vətəndaşın vaxtı ilə gecikməsi olub və bank vermir artıq. Yəni bu artıq bankın öz qərarıdır da belə deyək. Yəni belə deyim də indi gəlin belə danışaq. Siz bilsəz ki, sizin qonşunuz kimdənsə vaxtı ilə borc götürüb, vaxtında verməyib, uzadıb, axırda verib. Sabah gəlib sizdən borc istəsə, verərsiz? Yəni hər kəs belə deyim də. Tərəddüd edir. Bəli, tərəddüd edəcək. Bu da tərəddüdü deyir. Saydın. Sarı Sarayev adlı oxucumuz yenə soruşur ki, yaxşı bank hansıdır elə? 30%-dən aşağı heç biri kredit vermir deyir oxucumuz. Bəli, bu da ümumiyyətlə Azərbaycanın ən böyük problemlərindən biridir və mən hesab edirəm ki, bu problemin yaranmasında Mərkəzi Bankımızın birbaşa günahı var. Necə ki, elə milli valyutanın devalvasiyasında da günahı var. Hesab edirəm, şəxsən Elman Rüstəmovun da günahı var. Çünkü 2015-ci ildə aldatmışdı cəmatı. Və indi də eyni ilə bu məsələdə də, yəni Mərkəzi Bank heç bir tədbirlər görməyibdir ki, illər boyu ki, bankların faiz dərəcəsi aşağı olsun. Banklara, yəni bunu indi yəni sual verə bilərsiniz ki, yəni nə etməlidir Mərkəzi Bank? Mərkəzi Bank bütün banklara ucuz və bütün banklara eyni zamanda kredit verməlidir. Mərkəzi Bank birincisi ucuz kredit vermir, ikincisi də ki, verdiyi kreditdə bütün banklara vermir. Vermədiyi gündə belə bir vəziyyət alır. Mənzərə yaranır, aydın. Canlı yayın zamanı isə çox maraqlı şərhlər yazılıb və iqtisadçıya bir neçə suallar ünvanlanıb. İqtisadçı isə öz növbəsində hər sualı tək-tək cavablandırmağa çalışıb. Rəşad Babaladlı dinləyicimiz deyir ki, bank verdiyi krediti son qəpiyinə qədər ala bilər. Bunun üçün bütün vasitələri sınaqdan çıxarda bilər. Amma əmanəti qaytarmağa gələn niyə yayınırlar? Gələndə niyə yayınırlar? Mən pul yatırmışamsa, bank da, dövlət də bu əmanəti qorumağa və mənə geri qaytarmağa borçludur. Əgər əmanətləri tam sığortalamamaqla pullarımızı rahatça mənimsəyirlərsə, o zaman banklara atan vətəndaşlara da halal olsun deyirəm, deyir oxucu. Bax, görürsünüz, bu elə problemin iki tərəfidir. Mən misal üçün bu günləri işimdə də elə həm müdafiə edirəm borclu vətəndaşları, ki, hansılar ki, həqiqətən pulu verə bilmirlər də. Misal üçün, mən Azərbaycanda yeganə vəkiləm ki, borca görə həbs olunmuş vətəndaşların işi üzrə Avropa Məhkəməsində kimi şikayət vermişəm. Baxır indi o işlərə ki. Və mən inşallah ümid edirəm ki, tezliklə Avropa Məhkəməsi bu işlər üzrə qərar verəcək ki, borca görə heç kəs həbs oluna bilməz. Ötən günün digər daha bir qalmaqallı mövzusu da sabiq Daxili İşlər Naziri İskəndər Həmidovun Qarabağ Komitəsindən istefa verib çıxması və bundan sonra sərt bəyanatlarla çıxış etməsidir. İskəndər Həmidovun istefasından sonra verdiyi video açıqlamanı Kanal 13 olaraq təqdim etmişik. Qısa bir xatırlatma üçün həmin kadrları yenidən təqdim edirik. Qarabağ Komitəsində mən bəyanat verdim ki, Qarabağ kimi ülvi bir məsələdə möhtəkirlik alver eləmək olmaz. Qarabağ Komitəsinin döndərək hakimiyyətin bir şöbəsi ediblər. Yerdən replikatlar ki, kim dedim siz. Və bu bir neçə ayda yığılan şeydir. 5 dəfə müraciət ediblər, mitingə icazə verilmir, gələn məhkəməyə müraciət eyni, qırıq patifon kimi eyni havalar çaldır. Ona görə də mən bəyanat verdim, çıxdım. Daha doğrusu mən 2-3 ay bundan qabaq çıxmaydım. Bəyanat verən xətirin çox, sizin bəyanat verən xaişiyyət ona görə də almışdım. Ona görə də bəyanat edirəm. Konkret hansı faktor əlinizdə var ki, yəni saxtakarlıq var düşünürsünüz? Yox, faktor yoxdur. İclasın gedişi onu göstərir, müzakirələr onu göstərir ki, hakimiyyətlə əli bir olub Qarabağ azaltmaq, onu eləmək, Qarabağ hakimiyyət haqqında danışmaq olmaz. İskəndər Həmidov miting çağırışına qol çəkməsin, mitingdə çıxış eləməsin. Çünki mən hamıdan fərqli olaraq bilirəm ki, Qarabağın azadlığı dövlət
eləməlidir. Müharibəni dövlət eləməlidir, xalqına kömək eləyər, biz də kömək eləyər. Bunu eləmirsə, deməli, bunun günahlıqları o hakimiyyətdir. Bax, belə çıxışları, sonra da çıxışdan sonra da hətta mənim müzakirə edilər ki, gələk elə çıxış eləməyədim. Gördüm ki, biz silətlər tamamilə prezident aparatında nə tər çıxışlar olursa, elə çıxışlar istəyirlər olsun. Orada çox keyfiyyətli, yaxşı insanlar var, vətənə vurğun, torpağa vurğun insanlar var. Əfsuslar olsun ki, mən gedəndən sonra da xeyli adam çıxıb gedibdi. Hamısını dəvət edirəm, gəlsinlər, biz Qarabağ komitəsi yaratdıq. Lakin görünən budur ki, sabiq Daxili İşlər Nazirinin heç də sakit durmaq kimi bir niyyəti yoxdur. O, Qarabağ komitəsində olan şəxslərin necə deyərlər izinə düşüb və yeni müsahibəsində təlimatları harada, necə aldıqlarına qədər bilirəm, hətta kimin bağına gedib görüş keçirdiklərini də. Həmin adamlar Qarabağ komitəsini hakimiyyətin bir şöbəsinə çevirmək istəyirlər. Ona görə də keçən həftə istefamı rəsmən iclasda elan etdim və getdim deyə bildirib. Jurnalistin kimlər alverə gedirlər, hakimiyyət düşərgəsindən təlimatlar alırlar sualını isə sabiq nazir belə cavablandırıb. Stat, konkret adlardan bəzilərini iclasda istefamı elan edəndə açıq bəyan etdim. Yəni, mən arxada danışmamışam, üzərinə demişəm. Canlı yayım gedən iclasda istefa verib çıxanda üzümü Akif Nağıya tutub dedim ki, siz Qarabağ Azadlıq Təşkilatı hakimiyyətə işləyirsiniz. Statın sonu. Qeyd edək ki, bu komitənin çox getməyəcəyi, yarı yolda dağılacağı haqqında bəzi ekspertlər öncədən proqnozlar vermişdilər. Səbəb olaraq onu işarə edirdilər ki, bu komitədən müxalifət kimi görünməyə çalışan, ancaq hakimiyyətə çalışan şəxslər var və şəxsən bu komitənin dağıdılmasında onlar yaxından iştirak edəcəklər. Hələlik görünən mənzərə isə proqnozların düz çıxdığını istisna etmir.